Bizə məxsus olan qanuni sənədlərimiz olan, bütün hüquqa uyğun sənədlər olan obyektimiz əlimizdən alınıb, torpağımız da satılıb. Sağ tərəfdən əlimizdən alınıb, sökülərə satılan yer bax buradır. Kanalımıza müraciət edən Bərdə rayon sakini Natiq Hüseynov bildirir ki, onların obyekti əllərindən qanunsuz şəkildə alınıb. Bunu isə Bərdə rayon Dövlət Reyestr Xidməti və Vidadi İsayevin etdiyini deyir. Əlavə edir ki, 3 ildir ki, məhkəmələrdə süründürməçiliyə məruz qalıb və haqqını istədikdə isə hədələndiyini qeyd edir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısına və Ədliyyə Nazirinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar digər reportajda. Demək, bizə məxsus olan qanuni sənədlərimiz olan, bütün hüquqa uyğun sənədlər olan obyektimiz əlimizdən alınıb, torpağımız da satılıb. Vidadi İsayev və 7 saylı daşınmaz əmlakın dövlət reyestr xidməti Bərdədə bu qanunsuzluq hərəkətləri eləyiblər. Hələ bundan da çəkinmirlər, məni hədələyirlər, məni hədə qorxu gəlirlər. Məhkəmələri pulla satın alırlar. 3 ildir məhkəmələrdəyəm. Bunlarla bacara bilmirlər. 3 ildir məhkəmələrə müraciət edirəm. 3 ildir Bərdə rayon, ən birinci Bərdə rayon Nüci kollegiyasında Əyyub Kərimov hakim bizim qanun sənədlərimizi tanımadı. Bizə müxtəlif bəhanələrlə bəhanələr gətirdi. Mən məcbur qalıb Gəncə Apellyasiya Məhkəməsinə şikayət elədim. Apellyasiya Məhkəməsinə şikayət elədim. Mehriban xanımın qəbulunda olmuşam. Oradan da işim nəzarətə götürüldü. Bildiriş gəldi Gənc Apellyasiya Məhkəməsinə, kopyası da mənə gəlmişdi. Oradan Nuri Quliyev böyük məharətlə yenə Bərdə rayon icra başçısı Vidadi Sayevin tərəfində olaraq işimizi həll eləmədi. Məhkəmənin hökmünü qüvvədə saxladı Bərdə rayon məhkəməsinin. Mənalaşsız qalıb Ali Məhkəməyə müraciət elədim. Ali Məhkəmədə də İlqar Dəmirov hakim, o da Bərdə rayon məhkəməsinin qərarını qüvvədə saxladı və bildirdi ki, bir başlıqda qeydiyyat qüvvədə olduğu müddətdə söküntü tələbiniz təmin edə bilməz və biz də məcbur qalıb Gəncə İnzibatı Ərazi Məhkəməsinə müraciət elədik. İnzibatı Ərazi Məhkəməsində Usaməddin Osmanov çox böyük bir məharətlə bizi allada yenə işə həll eləmədi. Gəncə Apellyasiya Məhkəməsində Aygül xanım İskəndərovanın hakimliyi ilə məhkəmədə oldum. O da böyük məharətlə Usaməddin Osmanovun şikayətini, qərarını qüvvədə saxladı, bizim şikayəti təmin etməli. Ölkə başçısı Prezident cənab İlham Əliyevə, Ədliyyə Naziri, Məhkəmə Hüquq Şurasının sədri cənab Fikrət Məmmədova xahiş edirəm, Vidadi İsayev və 7 saylı daşınmaz əmlakın törətdiyi bu qeyri-qanun əməllərə görə tədbir görsünlər və mənim əlimdən alıb sökülüb satılan mülkümün, torpaq mülkümün mənə qaytarmağına müvafiq göstəriş versin, köbə eləsinlər. Vidadi İsayev tərəfdən əlimizdən alıb sökülərə satılan yer bax buradır, binadır.